Qubadlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayonun işğaldan azad edilmiş, lakin minalardan tam təmizlənməmiş ərazilərə keçərək özünün və digərlərinin həyatını təhlükə qarşısında qoyan şəxslərin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan reporta verilən məlumata görə, Qubadlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilmiş tədbirlər zamanı Qubadlı rayon sakinləri Vəli Məmmədov, Allahverdi Mustafayev və Tofiq Əskər rayon ərazisində polis əməkdaşları tərəfindən saxlanılıb. Həmin şəxslər saxlandıqdan sonra barəsində qanuna müvafiq tədbirlər görülməsi üçün aidiyyatı üzrə təhvil verilib.